yediler bizim gücümüzü. Hesap edirler ki ebedi bizim torpaqlarımızda oturacaklar. Bize meydan okuyacaklar. Səbrimiz tükəndi, dedi, irəli. Var ol. Var ol. Var ol. Var ol. Var ol. Başımıza əsiy eləməsin. Həmişə bu qəhrəman Azərbaycan əskəri öz gücünü göstərdi bütün dünyaya. İndi mənə məlumat verilir ki, dünyanın aparıcı ölkələrində, ali hərbi məktəblərində bizim döyüş taktikamız öyrənilir. Bu bir yenilikdir. 21-ci əsrin müharibəsidir. Həm peşəkarlıq, həm iradə, milli ruh, qəhrəmanlıq hesabına torpaqlarımızı işğalçılardan azad etmiş. Sizin başçılığınız və idarəçiliyiniz sayəsində. Sağ olun. Biz xidmət edirik, yaşasın Azərbaycan. Yaşasın Azərbaycan. Azərbaycan!